Sabit bəy, ölkə başçısının mədəniyyət və incəsənət xadimləri ilə görüşünü yəqin ki, seyr etdiniz. Orada səslənən fikirlərdən sizi qane etməyən və yaxud reallığı əks etdirməyən fikirlər var idi mi? İlk olaraq onu bildirək ki, son günlər ölkə başçısının həyata keçirdiyi, mən buna islahatlar deyərdim, sözsüz ki, hakimiyyət orqanları buna fərqli adlar verə bilər öz işlərdir. Çox alqışa layiq bir haldır, yəni bir sıra bilirsiniz adımlar atılıb, müsbət adımlar atılıb. Konkret olaraq sizin bu tədbir haqqında sualınıza gəldiyidə isə, sözsüz orada ilk olaraq mən Zeynəb Xanlarovanın fikirləri ilə heç də razı deyiləm. Yəni Zeynəb Xanlarova, belə deyək, artıq xalq artisti adını alıb, yəni əlavə artisti eləməyə ehtiyac yoxdur. Konkret olaraq Zeynəb Xanlarovanın fikirlərinə gəldiyidə isə, mən sadəcə başa düşmədim ki, Zeynəb Xanlarovanın orada istədiyi nəyib, nə əldə etmək istəyirdi ki, bu fikirləri səsləndirdi. Sözsüz ki, cəmiyyət tərəfindən, elə öz sənət yoldaşları tərəfindən öz cavabını aldı. Elə orada da aldı və media verilən açıqlamalarda da öz sərt qarşılığını aldı. Mənim öz baxışım var bu məsələyə, bilmirəm kim necə düşünür. Qarşıdan parlament seçkiləri gəlir, hər bir deputat, sözsüz ki, prezident bugün addımlar atırsa, islahatlara gedirsə, 120 deputatdan, 125 deputatdan sözsüz ki, ən azı 50%-i növbəti parlament seçkilərində vəzifəsini itirəcək. Bu, yəni, bir mənalı olaraq. Bugün Zeynəb Xanlarova da o təhlükəni üzərində hiss eləyir, deputat mandağından məhrum olacağını bildirir, artıq indidən addımlar atır ölkə başçısına tərəf. Bu, məsələnin birinci tərəfi. İkinci tərəf gələndə artıq Zeynəb Xanlarova neçə illərdir deputatdır və mən, şəxsən mən 6-7 ildir jurnalist fəaliyyəti göstərəm, amma mən onun xalqa xeyrinə az bir addımı görməmişəm, bir təklifini görməmişəm, bir ideyasını görməmişəm. Özümdən götürüm. Mən bugün cəmiyyətin içindəyim, gündə 5-6 problemi vətəndaş görürəm. Şəxsən özümü bir parlamentdə, bir deputat kimi ölkəyə daha xeyirli görürəm, nəinki Zeynəb Xanlarovanı. Mən bildim, burada elə Zeynəb Xanlarovanı səsləndirəm ki, sözsüz bizim babalarımız, valideynlərimiz sizin mahnılarınızla bəhrələnib, öz, belə deyim, ruhunuz sizin mahnılarınızla qidalanıb. Bu sizin peşəniz başqadır, sözsüz siz böyük peşəkarsınız, amma siz millət vəkilisiniz, bu milləti artıq yaramırsınız. Ondan sonra siz bizə yer verin, mənim kimi gənclər, demirəm, mən özüm üçün deputat olmaq istəmirəm, belə fikrim yoxdur. Mən jurnalistikanın zirvəsinə yüksəlmək istəyirəm, heç ev almaq da fikrim yoxdur. Yəni, ölkədə jurnalistikanın zirvəsi prezidentdən açarı şəxsini əldə etməkdir. Yəni, bizdə, belə deyək də, meyar budur. Yəni, əfsuslar olsun ki, budur. Yəni, müəyyən zirvəyə yüksəlirsən, ölkə başda səni qiymətləndirir. Mənim ev almaq fikrim də yoxdur, amma heç deputat olmaq da fikrim yoxdur. Şansım əksər nümayəndələri belə fikirləşir ki, müstəqil olmayan mətbuata verilir o evlər. Bir söz deyim, ev ölçü deyil. Yəni, niyə mənə ev verməlidir? Əgər mən peşəkar jurnalistəmsə, işimi düzgün qurmuşamsa, ev də ala bilərəm, lazım olsa özümə samolyot da ala bilərəm. Məsələ bunda deyil. Elçi Bey, siz özünüz də bilirsiniz. Yəni, mən Kanal 13-ü də, TV8-i də bir neçə ölkənin dövlətçiliyə əks getməyən, amma reallığı göstərən kanallar ki var, biz onların sırasındayıq. Eyni zamanda bizim peşəmiz. Biz gün ərzində nə qədər məmurların, rüşvətxorların, prezident özü də bildirir ki, İctimai nəzarət olmalıdır, bütün problemlə işıqlanmalıdır. Biz şəxsən oyla məşğuluq. Nə qədər millət vəkillərdən, deputatlardan, icra başlarından bizə rüşvət təklifləri gəlir ki, siz bu materialları silin, bizim problemlər prezident aparında çatmasın, biz bunun qarşısında bunu veririk, bunu veririk. Bu təkliflər hər kəs bunu ölkədə bilir ki, amma biz bunlara getmirik. Həqiqətən getmirik. Şəxsən mənim özümə bu təklif olunub, mən video silmişəm. Amma deyim necə, yəni mən peyğəmbər övladı deyiləm, silmişəm, deyim hansı şərtlər daxilində. Kiçik bir problem olub, pul qarşılığında yox. Bildirmişəm ki, siz vətəndaşın problemini həll edin, vətəndaş özü şəxsən mənim yanımda görüşüb təzyiq olmadım. Bildirirsiniz ki, problem həll olsun, tamam, mən videonu silirəm. Belə şeylər olub. Amma biz reallığı göstəririk, bugün ölkənin bütün, hətta nazirliyi də işləyən insanlar belə bizdən qorxur, bizdən çəkinir. Yəni, bizim materialımızdan qorxur, bizdən yox. Ona görə də, əgər meyar evdirsə, əlbəttə mənə də düşür, niyə verməsinlər? Yenə biz bu məsələni qoyaq kənara, qaydaq təzədən Zeynəb Xanlarova məsələsində bildirmək istəyirəm ki, mən jurnalistliyi də qoyaq bir kənara. Biz bir gənc kimi, bu ölkənin bir gələcəyi kimi. Mən bir gənc kimi ölkə başçısına müraciət edirəm, öz adımdan deyirəm. Kimlərsə məni bəlkə də yaltaq aldadırlar, kimlərsə mənə hər cür adlar qoya bilər. Amma son günlər, son bir ayda, son 10 gün, 20 gündə atılan addımlar həqiqətən alqışa layiq addımlardır. Ölkənin demək olar ki, 20 ildən, 25 ildən bəri yığılan problemlər həllini artıq tapmaq üzrədir. Elə mənim valideynlərimin banka olan borcları artıq demək olar ki, bizim ailədə psixoloji vəziyyət artıq düzəlib. Şəxsən hələ özümdən götürürəm, bizim qohumlarda, qonşularda. Bunlar yəni, ölkə başçısı artıq işə qarışdı, məsələ həllini tapdı. Bu da problemin kökidir və nədədir, bu problemlər ölkə başçısına çatmırdı. Belə bir şey var ki, ağacı budayırlar ki, yenisi çıxsın, daha da təzələnsin.
Sizə elə gəlmir ki, Milli Məclis artıq cavanlaşmalıdır. Orada yarısı deməzdim, 99% gənclərdən ibarət olmalıdır. Etimən, bilirsiniz mənə nə maraqlıdır? Qanunla baxanda deputatları biz seçmişik. Yəni, pisdirsə, yaxşıdırsa günahkarı biz vətəndaşlarıq, seçicilərik. Amma Nazirlər Kabinetini prezident təyin edir. Maraqlısı bundadır ki, bizim insanlar milli öz seçdiyimizi tənqid eləməyə qorxuruq, prezidentin təyin etdiklərini rahat şəkildə tənqid edir. Yadınıza gəlirsə, bir il öncəyə qədər prezident seçkilərindən öncə Nazirlər Kabinetini qocalar evinə oxşayırdı. Baş nazirin təxminən 85-dən artıq yaşı vardı, digərində ortalama yaş 70-dən yuxarı idi. Bilmirəm, İnsanlar bir tərəfdən çəkinir, bir tərəfdən cəsarətlidir. Yəni, biz necə, mən özüm də ictimai fikir, ictimai şuur, yəni haradan formalaşır, harada yəni yaranır, mən özüm şəxsə mənə çatmır. Qaldıq isti milli dediyiniz fikirlərə, əlbəttə, yaş fərqi özünü nədə göstərir? Bugün Siyavuş Novruzov deyir ki, sosial şəbəkədə Facebookuna qeydiyyat olmalıdır. Sizcə, məsələn, Fransada, Almaniyada təhsil almış 35 yaşlı deputat bu sözü deyər? Yox. Bunu ancaq Sovet dövründə təhsil almış, hələ də Azərbaycan dilində sözüm Siyavuş Novruzov aid deyil, sadəcə mən bir fikir dedim. Hələ də kirilcə yazan, Azərbaycan Latın əlifbasını bilməyən insanlar belə fikirlər formalaşdı. O fikirlər də bugün bizim cəmiyyəti geriyə aparır. Mənim kimi, sizin kimi gənclər bugün özünü inkişaf elətdirə bilmir. Çünki niyə? Ölkədə qanunverici orqan, belə deyək, qanunlar təqdim edir. Milli Məclisdə düşüncə geridədir. 90-cı illərin düşüncəsini biz 2018-də tətbiq edirik. Avtomatik olaraq bütün cəmiyyət 90-cı illərin həyatını yaşayır. Şuur olaraq. Çox acınacaqlıdır ki, həmin Milli Məclisdə oturan bəzi deputatlar vaxtilə Azərbaycanın müstəqilliyinin əleyhinə səs verən insanlardır. Bu, ondan da dəhşətli. Zeynəb Xanlarovanın çıxışından da dəhşətli bir hadisədir. Qayıdaq yenidən prezidentin mədəniyyət işçilərinə görüşünə. Ən çox müzakirə olunan məsələ Rasim Balayevin Nəsimi ilində Nəsimi obrazını canlandıran bir şəxsin, belə deyərdim, obrazın möhürünü qoyan bir şəxsin həmin tədbirə dəvət olunmaması, sırf dəvət olunmamasından gedir. Buna münasibətiniz, Əbülfəz Qarayev bu vaxtda öz münasibətini bildirdi, düzdür o tam olaraq fikrini qəti şəkildə demədi, ancaq fikir bildirdi. Bir reallıq var ki, sizcə, əgər ölkə Nəsimi ilə elan olunursa, ölkədə ən böyük film sahəsində, ümumiyyətlə bu yaradıcılıq mədəniyyət sahəsində 3-4 böyük insan varsa, biri Rasim Balayevdirsə, mədəniyyət insanları ölkə başçısının vitsa prezidenti ətrafında yığılsa, Rasim Balayev necə yaddan çıxa bilər, məntiqcə. Həmin tədbirdə belə bir fikir səsləndi, Afaq Bəşir qızı dedi ki, mən özüm üçün yox, məndən sonra gələnlər üçün nəsə istəyirəm. Mənim fikrimcə, siz necə düşünürsünüz, elə bir məqam çatmıyor ki, nəhayət ki, biz başqalarını, ətrafımızdakılar da düşünməliyik. Mən düşünürəm ki, Afaq Bəşir qızı artıq yeni bir dönəmə qədəm qoydu. Bildirdi ki, Müşfiq qəsəbəsindən ailə gəlir, iki uşağa termozda çay verir, yemək verir, ata gedir, 130 manata aktor işləyir. Yəni, bu fikirlər ölkə başçısına çatdırıldı və ölkə başçısı da sözsüz ki, bunları artıq başa düşdü ölkədə vəziyyət nədir. Afaq xanımın da belə addım atması onun artıq bu illər ərzində qazandığı hörməti 1-5 qazandı. Əgər indiyə qədər peşəsi ilə nə qədər hörmət qazandısa, bugün həssas bir məqamda bu sözləri deməsi onun hörmətini bu ölkədə qaldırdı, ona olan sevgini daha da yüksəltdi. Əbülfəz Qarayevin dünənki mətbuat konferansında belə bir fikir səsləndi ki, Afət Fərman qızının Nəsiminin qəzəlinə aid olduğu bir mahnını səsləndirməsi cəmiyyətdə düzdür, bu trendə düşür filan, ancaq ki, yəni Afət xan özü də deyir ki, bu o deyil. Yəni bunu ancaq gündəmə gəlmək üçün eləyib, o özü deyir ki, vaxtında ciddi mahnılar oxuyanda mən heç kim saymırdı, ancaq bu cür, necə deyim, belə deyək ki, bayağı bir mahnı oxuduqlar, amma hər tərəf, hətta Rusiyaya belə onu dəvət edirlər, bahalı hədiyələr filan, nəysə. Əbülfəz Qarayevə sual verildi Afət Fərman qızı haqqında, o dedi ki, ona qadağa qoyulmalıdır bu mahnını oxumağa. Sizə elə gəlmir ki, bu artıq gecikmiş bir qadağadır. Gəlin ilk olaraq baxaq, sözü kim deyib? Nazirimiz, hansı nazirimiz? Son illər ölkə mədəniyyətindən bağlı siz hansı uğurları görmüşsünüz? Bir strukturun, bir orqanın tabeliyində olan işlər son illər demək olar ki, tamamilə çöküb. Çökmək bəlkə də çox sərt olar, ümumiyyətlə inkişafdan qalıb. O nazirdir ki, Rasim Balayevi tədbirə dəvət edəm. Bəli, indi sözümü oraya gətirdim, siz qabaqladınız. Yəni, bugün bir nazir əgər, bir nazirin idarə etdiyi teatrlar, Afaq Bəşir qızının dediyi kimi 120 manata, 130 manata aktorluq edirsə, insanlara mənəvi zövq vermək,
ölkənin belə deyim vətəndaşlarını gündəlik cəmiyyətə hazır eləmək üçün 130 manat maaş alırsa, bu ölkənin sizə keçən müsahibədə demişdim, müğənniləri 19 yaşda qız 60 yaşda kişinin altında uzanır, ondan pul qoparıb klip çəkdirir. Verilişlərə çıxır, ölkənin mədəniyyətini tanıdırsa, həmin mədəniyyətin nazirinin dediyi fikirləri mən ciddiyə almıram. Bəlkə fikirlərim çox sərtdir, bəlkə də hüquqi cəhətdən bir qədər çox irəli gedir, amma bu vətəndaş kimi mənim mövqimdir, jurnalist kimi fikirlərimi hələ bildirmirəm. Qaldı ki, Afət xanımı, Afət xanım bütün trendləri demək olar ki, partlatdı, artıq toy qiyməti 10 minə qalxıb mənim bildiyimə görə. Afət xanıma 180 min manatlıq olan Qarenvagen hədiyə verilib. Nazir indi oyanıb ki, buna belə deyək, Afət xanım belə deyək, gündəmi partladır. Yəni artıq nazirə məlumat çatdırılmalıdır. Yaxşı, belə bir nazirin belə bir arqument ortaya qoya bilər ki, mənim vaxtım yoxdur gündə şou biznes nümayəndələrini işlədim. Onda sənin ətrafındakılar hara baxır? Sən bir nazirliksən, ətrafında ən azı olmaya bir 400-500 işçin var. Hələ bütün regionlarda olan işçiləri nəzərə alsa, bir 2000-3000 işçin var. Bəs hara baxırlar? Demək sənin idarə etmə qabiliyyətin sıfıra bərabərdir. Burada problem Afət xanımda deyil. Afət xanımlardan çox gələcək. Sinəsini ortaya qoyub reyting qazanan da olar, ayaqların göstərib milyonlar qazanan da olar, Nəsiminin qəzəlini ayaqlar altında atıb Qarenvagen qazananlar da olar, amma itirənlər biz vətəndaşlar olaraq. Buna bugün bu məsələdə bir nömrəli cavabdır şəxs sizin dediyiniz nazirdir. Həmin ölkə başçısının da, mən o tədbir haqda fikirlərimi bildirmək istəyirəm, Rasim Balayevi də çağırmamışdı, bugün ölkə başçısının atdığı addımları, problemləri ölkə başçısına çatdırmayanlar da həmin o dediyiniz nazirlərdir. Qardaşı və Bəhrəm Bağırzadə üçün ad istədi. Buna münasibətiniz, yəni biz o dərəcəyə, mədəniyyətimiz o dərəcəyə gəlib çıxıb ki, biz fəxri adı dilimizlə istəyirik. Bu bir sual. İkinci sualım da ondan ibarətdir ki, Tahir İmanov orada bildirdi ki, onlara televiziya qadağası var. Tək onlara yox, bir çox sənətkarlarımıza da qadağa var efirlərdə. Necə düşünürsünüz? Bu özü də birbaşa Əbülfəz Qarayeva dəxliliyi olan bir məsələ deyilmi ki, o mədəniyyət işçilərini efirə çıxmağa qadağa qoyurlar. Halbuki eyni zamanda çox səviyyəsiz müğənnilər, çox səviyyəsiz aparıcılar, prodüserlər aparıcılıq edir. Bu, sizin sualınızda müəyyən siyasi motivlər var. Baxın, ölkə başçısı bütün məmurları yığır, icra başlar. Nazirlər öncərgədə oturur, deyir ki, təşkil olmuş ad günlərindən uşaqlarının avtoşlarına qədər məlumatları verir, deyir ki, bu cür davranmayın insanlardan. Düzdür, bunu bilirik. Eyni zamanda çıxış elirdir, ictimai dəstək olmalıdır. Nə gördünüz, çəkin, yerləşdirin YouTube-a, Facebook-a, məlumat mənə çatın. Bunu da deyir. Bugün Planet Paradis Bakunun bütün səhnəciklərinə baxın, ancaq məmurlar tənqid olunur. İstər Milli Məclis, istər nazirlər, istər məmurlar. Bu da birbaşa nazirlər kabinetə, deputatlara sərf eləmir. Ona görə, məndə belə bir məlumat var ki, bəlkə də yalandı, bəlkə də yalan ola bilər, bu məlumatı tam olaraq açmayayım. Mənim bildiyimə görə, baş nazirin müavinlərindən kimsə bu məlumatı yanlış olaraq ölkə başçısına çatdırıb. Mən belə bir öz xəttimlə belə bir məlumat əldə etmişəm və məlumat çatdırıb ki, bu insan dövlətçiliyə, güya ki, sizin qoyduğunuz, belə deyək, etimad göstərdiyiniz insanların nüfusunu ölkədə salır və yanlış fikirlər səsləndirib, belə bir fikirlər güya ki, olub. Mən inanmıram ki, çünki nəyə görə inanmıram belə bir şeylər olsun? Çünki mərhum prezidentimiz bilirsiniz, Heydər Əliyev də Planet Paradis Bakunun tədbirlərində həmişə olub, ölkə başçısı da olub, birinci xanım da həmişə hələ prezident olmamış dövrlərdə olub. Yəni, İlham Əliyev bu öz mənəvi zövq aldığı bir insana inanmıram ki, hansısa bir qadağa qoysun. Mən düşünürəm ki, burada birbaşa Mədəniyyət Nazirinin rolu var. Çünki nəyə görə? Bütün məmurların bir-birindən işi keçir. Onlar tələb edir ki, mədəniyyət sahəsidir, bu sənin sahəndir və belə deyək, əzabın özün çək, bu insanların qarşısını al. Ona görə də onlar iş birliyinə girib, bunları efirə buraxmayıblar və mən həqiqətən sevinirəm ki, belə bir vəziyyət yarandı. Axır ki, belə bir vəziyyət yarandı. Onlar ölkə başçısının fikirlərini səsləndirdilər və burdan ölkə başçısının minnətdarlığını bildirirəm ki, bir tamaşaçı kimi. Çünki mən özüm də Planet Paradis Bakunun böyük pərəstişkarıyım. Mən onlara həmişə baxıram. Nəyə görə? Çünki onlarda müəyyən şeylər ki var. Yəni, qaranlıq məqamlar ki var. Mən onları orada, təkcə orada görə bilirəm. Azərbaycan kanallarından yox, efirlərindən yox, o səhnəciklərindən görürəm deyə. Əlbəttə, bugün Azərbaycan reallığını təkcə Azərbaycanda fəaliyyət göstərən 7-8 telekanallar 24 saat fəaliyyət göstərirlər. O qədər reallığı göstərmirlər. Həmin İmanov qardaşları ildə bir dəfə 2 saatli konsertdə bütün reallıqları göstərir. Onda sizin sözünüzdən belə qənaətə gəlirəm ki, şəxsən mən, Mədəniyyət Naziri öz funksiyalarını yerinə getirir. Əlbəttə, yenə sizə bildirirəm, bugün Mədəniyyət Nazirliyi ölkədə
ən bərbad vəziyyətdə olan orqanlardan biridir. Bu gün Mədəniyyət Nazirliyi ölkədə 1-2 əgər strukturlar, orqanlar varsa bərbad vəziyyətdədirsə, onlardan biri də Mədəniyyət Nazirliyidir. Çünki bu dəqiqədə heç kimə sevdir ki, istər müğənnilər, aktyorlar, ümumiyyətlə bu sahədə olan insanların maddi vəziyyəti, sosial durumu bərbad vəziyyətdir. Bununla birbaşa buna cavabdeh olan şəxs Mədəniyyət Nazirliyidir. Çünki o bu məsələləri hesablayıb, bir hesabat hazırlayıb, belə deyək, Nazirlər Kabinetinə ölkə başçısına təqdim etməlidir. Mən düşünürəm ki, əgər bu hesabat təqdim olunsaydı, bu günə qədər həll olunardı. Demək, həll olunmayıb və bu da müzakirə olunmur və ümumiyyətlə Mədəniyyət Nazirliyinin marağında deyil ki, onun sahəsində fəaliyyət göstərən insanlar normal insan kimi yaşasın.